Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyn Bağırov Xaçmazda vətəndaşları qəbul edib. Görüşə Xaçmazla yanaşı Quba, Qusar, Şabran, Siyəzən və Xızı rayonundan olan sakinlər qatılıb. Nazirliyin idarə və departamentlərinin, həmçinin tabeli qurumlarının rəhbərlərinin iştirak etdiyi görüşdə 60-a yaxın vətəndaşın müraciətinə baxılıb. Mənə verilən pay torpaqları əhatəsi meşə zolağı ilə əhatələnib. Ona görə də demək, orada şişit bərpası üçün mən xahiş elədim ki, burada müəyyən növ ağaclardan kiçiklik tinglər verilsin. Mən oraları bərpa edib bir yaraşlığa gəldim. İki ağac kəsmişdim. Gəldim, müraciət elədim nazirə. Bağışladı. Biraz kiçiklik əkiləcək. Kiçiklikdən də mən iştirak edəcəm. Şagirdlərin ekoloji tərbiyəsi ilə əlaqədar müəyyən vəsaitlərin, müəyyən digər hansısa internet resurslarının təminatı ilə bağlı öz xahişimizi bildirmişik. Qəbulda ətraf mühitin və ekoloji tarazlığı mühafizəsi, meşələrin qorunması, hidrometeorologiya, geologiya, biomüxtəlifliyi, ətraf mühitin monitorinqi və digər məsələlərlə bağlı şikayət və təkliflər dinlənilib. Şikayət xarakterli müraciətlər qeydə alınaraq hər tərəfli öyrənilməsi və qanunvericiliyə uyğun tədbirlərin görülməsi, eyni zamanda aidiyyatı qurumlara çatdırılması üçün Nazirliyin müvafiq strukturlarının rəhbərlərinə konkret tapşırıqlar verilib. Vətəndaşların narahat edən bəzi məsələlər isə yerindəcə həllini tapıb. Müəyyən təsadüf məqamlarıla bağlı ağac kəsmələrlə bağlı cərimələri biz güzəşt etməyə hazırıq o şərtlə ki, o insan xeyli daha çox miqdarda ağacların əkilməsində iştirak eləsin, onların xidmətində olmasında iştirak eləsin könüllü sürətdə. Yəni, əsas məqsəd burada tərbiyəvi məqsəddir ki, bundan sonra bilsin ki, hansı əziyyətlə ağaclar başa gəlir. Nazir Nabran istirahət mərkəzində yerləşən turizm obyektlərinin sahiblərinə xəbərdarlıq edib. Tullantı maddələrin və çirkab suların birbaşa Xəzər dənizinə axıdılması yol verilməzdir. Burada biz kompromisə getmirik. Həmən yaşayış obyektləri, təmizləyici qurğular da olmalıdır ki, dənizi təmiz saxlasınlar. Əgər onlar xidmət göstərdikləri insanların səhhətini düşünmürlərsə, heç olmasa təbiəti düşünməlidirlər. İstənilən halda dəniz çirklənməməlidir. Ətraf mühit, meşələr çirklənməməlidir. Eyni zamanda qəbulda bəzi şəxslər tərəfindən şəxsi mahiyyət daşıyan müraciətlər edilib. Onlara müvafiq köməyin göstərilməsi mümkün olacağı təqdirdə Nazirliyin aidiyyatı qurumlarının rəhbərlərinə tapşırıqlar verilib. Elnur Arifoğlu, Sahib Məmmədov, Xaçmaz.